Keçirdiyimiz hər gün tarixə dönür. Tarixə yazılan günlərin hamısı yadda qalan olmur. Elə günlər var, onlar unudulub gedir. Elələr də var ki, onlar heç vaxt unudulmur. Yaddan çıxmır, belə günləri unudulmaz edən qəhrəmanlardır şəhidlər. Çünki bu dünyada hamımıza bəxş olunan bir ömür payı var. Ömür yolunu müəyyən müddət sonra başa vuracağıq. Bu mənada insanın dünya həyatına ən gözəl şəkildə əlvida deməyinin adıdır şəhid olmaq. Allah vətən və millət yolunda öz istəyi ilə candan keçməyə razı olan insanların fəhd elədiyi ən yüksək şərəfli zirvədir şəhid olmaq. Xalq tərəfindən qərinələr, əsirlər keçməyinə baxmayaraq əsla unudulmayan insanlardır şəhidlər. Xəyal Əhmədov da elə bu şəhidlərdəndir. Xəyal Əhmədov, Hüseyin oğlu 1994-cü il mayın 9-u Neftçala rayonunda anadan olub. İkinci vətən müharibəsi başlayanda Xəyal da döyüşlərə atılır. Döyüşlərin ilk günlərində snayper kimi xidmət edir. Füzuli, Cəbrayıl Qubadın azadlığı uğrunda gedən döyüşlərdə xüsusi qəhrəmanlıq göstərir. Sərrast atışda düşmənin yüzlərlə canlı qüvvəsini məhv edir. Noyabrın 4-də Qubadlı istiqamətində döyüş tapşırığını yerinə yetirərkən şəhidlik zirvəsinə ucalır. Döyüş əməliyyatlarında iştirak edərək qoyulan tapşırıqları şərəflə yerinə yetirdiyinə görə vətən uğrunda Cəbrayılın azad olunmasına və Qubadlının azad olunmasına görə medallarla təltif edilib.